Salam, hörmətli tamaşaçılar. ASTV xəbərin xüsusi buraxılışını təqdim edirik. Studiyada Samirə Mustafayevadır. Bakının Qaradağ rayonunda Sədərək Ticaret Mərkəzində yangın baş verib. Yangın Ticaret Mərkəzinin orta sıralarındakı mağazalarda qeydə alınıb. Bu isə yangının qısa bir müddətdə geniş yayılmasına səbəb olub və təbii ki, qarşısının alınmasını da çətinləşdirib. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 30-a yaxın texnikası və 130 nəfərə yaxın canlı qüvvəsi cəlb olunub. Hadisə yerindən baş verdiyi andan etibarən lentə alınmış kadrları təqdim edirik, izləyirsiniz. Yanğına 22-dən artıq texnika, 120-yə yaxın isə canlı qüvvə cəlb olunmuşdur. Yanğının səbəbi məlumdurmu? Səbəbi yanğın söndürəndən sonra, tam söndürəndən sonra araşdırma aparılacaq. Yəqin bir qısa müddətdə, 1-2 günə deyiləcəkdir. Yanğın nədən baş verir? Və hörmətli tamaşaçılar, siz Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyevdən açıqlamanı izlədiniz. İndi isə biz hadisə yerində olan əməkdaşımız Səkinə Bababəyevadan daha doğrusu son məlumatlarla bağlı bağlantı yaradırıq, canlı bağlantı. Səkinə, salam, eşidirsinizmi bizim? Hazırki vəziyyətinə yerdədir. Buyurun, yanğın nəticəsində xəsarət alan varmı? Sizdə hansı məlumatlar var? Eşidirik sizi. Xeyir olsun Samirə, tamaşaçılarımızı da salamlayırıq. Bəli, artıq 4 saatdan çoxdur ki, Sədərək Ticaret Mərkəzində yanğın davam edir və elə hadisənin ilk saatlarından, ilk dəqiqələrindən etibarən mən, əməkdaşımız David Nuraşvili, Tofiq Ağayev elə hadisə yerindəyik və buradakı hadisələri, burada baş verənləri dəqiqə-bədəqiqə lentə almışıq tamaşaçılarımıza çatdırmaq üçün. Hadisənin təfərrüatları ilə bağlı bildirim ki, ilkin səbəb hələ ki məlum deyil, amma ehtimal odur ki, qısa qapanma nəticəsində yanğın baş verib. Yanğın ilk olaraq 16-cı, 17-ci sıralardan başlayıb və 14-cü, 15-ci sıralarda da müəyyən qədər zərərin dəydiyi ehtimal olunur. Amma təbii ki, hansı mağazalara, hansı dükanlara, hansı obyektlərə tam olaraq zərər dəyib, bu məlum deyil. Hadisə, daha doğrusu yanğın tam söndürüldükdən sonra bu ictimaiyyətə də açıqlanacaq. Qeyd edək ki, yanğının ilk dəqiqələrindən etibarən bura 130-a yaxın Fövqəladə Hallar Nazirliyinin texnikası 30-a yaxın texnikası, 130-a yaxın isə əməkdaşı təhkim olunub və hal-hazırda yanğın lokallaşdırılıb. Burada danışmaq bir qədər çətindir, düşdü, çünki hələ ki azalıb, amma yenə də tüstü çoxdur və qeyd edək ki, yanğının söndürülməsi zamanı Fövqəladə Hallar Nazirliyinin bir əməkdaşı da tüstüdən boğularaq xəsarət aldı. Onu təcili yardım vasitəsilə xəstəxanaya yola saldılar və aldığımız məlumatlara görə hal-hazırda onun vəziyyəti normaldır, stabildir. Qeyd edək ki, hazırda gördüyünüz kimi artıq yanğın lokallaşdırılıb və son işlər görülür. Bir neçə dəqiqədən sonra yəqin ki, artıq tam olaraq dəyən zərərin də qarşısının alınması üçün aparılan işlər yekunlaşdırılacaq. Qeyd etmək istəyirəm ki, yanğın zamanı hələ ki heç bir xəsarət alanın olduğu bildirilmir. Yəni, heç bir xəsarət alan yoxdur. Hadisə saat 18-dən sonra baş verdiyinə görə artıq dükanlar bağlıydı və içərdə hər hansı bir satıcı və ya hər hansı bir şəxs yox idi. Ona görə də xəsarət alanın olduğu bildirilmir. Samirə, hər hansı bir sualınız varsa cavablaya bilərəm, buyur. Təşəkkür edirik Səkinə və bir qədər sonra əgər ehtiyac olarsa yenidən sizinlə canlı bağlantı yaradacaq. Hörmətli tamaşaçılar və bir daha diqqətinizə çatdıraq ki, bugün saat 18 radələrində Qaradağ rayonunda Sədərək Ticaret Mərkəzində yanğın qeydə alınıb. Yanğın nəticəsində tüstüdən zəhərlənənlər də olub və təbibdən verilən məlumata görə bir nəfər tüstüdən zəhərlənmə diaqnozu ilə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə yerləşdirilib. İki nəfər isə yerində yardım göstərilib.
Və yanğınla bağlı Daxili İşlər Nazirliyindən də açıqlama var. Bildirilir ki, yanğın baş verdiyi zaman mağazalardan oğurluğa cəhd olunub. Yanğın olan obyektlərin birindən oğurluğa cəhd edən iki nəfər saxlanılıb. Saxlanılan şəxslər müxtəlif məişət əşyalarını öz obyektimizdən çıxarırıq, yanmasın deyə. Deməklə, Post Patrol xidmətinin əməkdaşlarına yanlış məlumat veriblər. Saxlanılanlar məsuliyyətə cəlb olunub. Daxili İşlər Nazirliyindən bildirilib ki, ticarət mərkəzinin yanğın olan və ona bitişik hissələri tam polis nəzarətinə götürülüb. Ticarət obyektləri və içərisində olan malların mühafizəsi təşkil edilib. Yanğınla bağlı son məlumatları təbii ki, əməkdaşlarımız yerindən izləyirlər, diqqətdə saxlayırlar, məlumatlar yeniləndikcə diqqətinizə çatdırmağa çalışacaq. İndi isə, hörmətli tamaşaçılar, bugün Xankəndində yaşayan erməni sakinlərdən birinin Azərbaycana müraciəti ilə bağlı xəbəri sizə çatdırırıq. Demək, bir neçə gün bundan əvvəl Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazidən mülki erməni sakin Azərbaycan ordusunun postlarının birinə yaxınlaşaraq kömək istəyib, ac olduğunu, üşüdüyünü, siqaret istədiyini bildirib. Şuşaya ezam olunmuş əməkdaşımız Ruslan Həsənovun verdiyi məlumata görə Qarabağın erməni sakininə yemək, siqaret verilib, ona qayğı ilə yanaşılıb. Və bugün Şuşadan Xankəndi Laçın yolu üzərindəki aksiya yerində məsələ həmin dinç erməni sakin Xankəndiyə yola salınıb. Kadrlardan da görürük ki, erməni sakinin xoşbəxtliyi üzündən də oxunur. Və görürsüz kadrlardan da bu bir humanizm nümunəsidir. Və bir daha faktdır ki, Azərbaycanın humanist mövqeyini, aksiyanın dinç xarakter daşıdığını, yolun humanitar məqsədlər üçün açıq olduğunu nümayiş etdirir elə bu kadrlar və digər bir tərəfdən erməni sakinin kömək üçün müraciəti Qarabağda Ruben Vardanyanın girovuna çevrilmiş 25-30 min nəfərlik erməni əhalisinin hansı vəziyyətdə saxlanıldığını, onların xoşbəxt həyatının təhlükəsliyinin ancaq və ancaq Azərbaycan dövlətindən asılı olmasının nümunəsidir deyə bilərik. Belə hörmətli və dəyərli izləyicilərimiz, Astıvı Xəbərin xüsusi buraxılışını izlədiniz. Bizi nəzərdə saxlayın. Görüşmək ümidi ilə.